Başlayaq. Başladık. Yaradıcılıq seksuallıqdır. Qadınları razı salmaq mümkün deyil. Qadın kişi birliği həqiqətən düzgün qurulursa, əlbəttə bizim istəklərimiz əsasən bizim travmalarımız əsasında yaranır. Həm mərkəzi tıxacı aradan qaldıranda bədən də rahatlamağa başlayır. Düşünür ki, enerji əgər birdirsə, ayrılmazdırsa və bir yerdən götürülürsə, deməli bu, sən bunu seçə bilərsən bunu. Mən sizə iki dənə çay götürmüşəm. Belə deyək də, hər birimiz biraz xəstəyik. Gözlə gördüyümüz aləm var, gözlə görmədiyimiz aləm var. Bu dünyanın qanunları, o dünyanın qanunlarından biraz fərqlidir. Yəni, nə belədir? Bəs nə belədir? Kainata mesaj göndərmək üçün belə sənin kompüterin normal işləməlidir. Bu həyat sənə başdan ayağa çərçivə kimi gəlir. Yəni, sən sevgin bir yatırımdır. Mən investisiyam sevgidir. Biz həyatdan qopmamışıq, biz bir bütünük. Əsadova Zümrüd Tahir qızı 1991-ci ildə Bakı şəhərində anadan olmuşdur. International Prague Universitetində təhsil almış, müəllimlik üzrə Asif Zeynallı adına fortepiano məktəbini bitirmişdir. Daha sonrakı dövrlərdə psixologiya üzrə təhsil almış və psixoloq olaraq fəaliyyət göstərmişdir. Eyni zamanda bu kimi bir çox layihələrdə iştirak etmişdir. Hal-hazırda psixosomatika, enerji terapiyası sahəsində biznes koç kimi fəaliyyət göstərir. Biznesinizin texnologiya tərəfdaşı IT Pro Azərbaycan şirkətinin sponsorluğu ilə verilişimiz davam edir. Dəyərli izləyicilərimiz salam, sizi biznes kanalımızda salamlayırıq. İşinin peşəkarı verilişinin bugünkü qonağı enerji terapiyası üzrə mütəxəssis, psixoloq, biznes koç və art terapevt Zümrüd Əsədovadır. Zümrüd xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Zümrüd xanım, bizdə belə bir adət-ənənə var, bu gələn qonaqlar hamısı bu suala cavab verir və özünü izləyicilərə təqdim edir. Zümrüd Əsədova kimdir? İlk öncə bir insandır. Çünki biz doğulanda heç bir əlavə o adı qatqı olmur. Sonra təbii ki, övlad kimi qərar verilsə də bir şəxs olaraq Zümrüd sadəcə bir insandır. Zaman keçdikcə o dərk eləyə bilər ki, övladdır, anadır, qardaşdır, bacıdır, yəni insan olaraq. Hal-hazırda dərk elədiyim odur ki, özümü və ətrafımdakı insanları şəfalandıran insan və inkişaf olub qalığa getməyinə şərait yaradan insan. Baxın, indi hal-hazırda siz, mən səhv eləmişsə, enerji terapiyasına belə məşğul olursunuz. Əlavə olaraq düzdür, digər işlərlə də məşğul, psixologiya və digər sahələrlə. Necə oldu ki, bu sahələrə gəldiniz, çıxdınız? Yəni, günlərin bir günü oyandınız ki, mən bu işlə məşğul olmalıyım. Yoxsa necə oldu, necə gəldiniz? Yolunuz necə oldu? İlk öncə mən musiqi müəlliməsiyəm. Musiqi müəlliməsiyəm, Və bu sahəni sevdiyim üçün musiqi terapiyası ilə məşğul olmaq istəyirdim. Sadəcə olaraq həmin vaxtı onu nə ingilis dilində, nə rus dilində, nə türk dilində keçmirdilər. Onun üçün də qərara gəldim ki, psixologiyamı bitirim. Çünki musiqi terapiyası sırf psixoloji sağlamlığı musiqi ilə tənzimləmək üçündür. Və daha sonra psixologiya ilə daha dərin məşğul olmağa başladıqdan sonra illər keçdi təbii ki. Sonra bir gün qarşıma başqa kurslar çıxdı art terapiya mövzusunda. Art terapiya isə sırf musiqi terapiyası, rəqs terapiyası, rəsim terapiyası, kukla terapiyası, yəni fərqli növ incəsənətlə bağlı. Yəni art terapiya deyəndə ki, art terapiya yəni yaradıcılıqla insanı şəfalandırma prosesidir. Aha. Yəni, dinlədiyim, hətta yadımdan çıxıb indi hansı dövlətdədir, amma orada hətta musiqi qoyurlar ki, inəklər sağında daha çox süd versinlər. Yəni, hətta Aha, bir şey var, işitmişim. O həmən musiqi terapiyasına aiddir. Elə dövlətlər var ki, orada əməliyyatları musiqi ilə edirlər. Bu da musiqi terapiyasıdır. Sonra frekanslarla musiqilər var, hansı ki, insana təsir eləyir. Sonra, Yaponiyadadır, disklər var. Sırf qulaq üçün, gözlər üçün, hansısa bir orqanlar üçün, çünki hər bir orqanın öz frekansı var və o sağlam olduqda, xəstə olduqda frekansları dəyişir. Frekans deyəndə səs tezliyini dalğalar, dalğalar. O dalğa, sağlamlıq dalğalarını onu kökləyəndə avtomatik olaraq həmin orqan başlayır öz dalğalarını düzəltməyə. Bəs belə bir şey deyək, bax, enerji qüvvəsi deyilən anlayış orada. Bu ümumiyyətlə nədir? O necə izah eləmək olar? Məktəbdə olduğumuz fizikadan götürsə, hər birimiz zərrəcik və dalğadan ibarətik. Elədir. Və bizim düşüncəmiz də eyni şəkildə dalğadır.
Düşüncəmiz dağıldı. Düşüncəmiz dağıldı. Və o materiya vəziyyətinə gəlib çatanda o zərrəciyə dönüşür. Biz de bir zərrəcik yığımıyıq, enerji olarak götürsək, çok gərizləşdirməyim, enerji sistemiyik ve bu enerji sisteminde yani həmişə deyirik de aurası xoşdur, falan yerin aurası, insanın aurası vs. Hər bir insanın öz aurası var. O təmizlənə bilir, çirklənə bilir, balanslaşa bilir, başqalarının uyumlu ola bilər, uyumlu olmaya bilər. Hər insanın enerji mərkəzləri var, əsas 7 enerji mərkəzi var. Hər insanın belə deyək də, beləsinə qurularaq 7 də enerji mərkəzi var. Hansı ki, hər bir enerji mərkəzi bəlli bir orqanların sağlamlığına cavab verir. Niyə məhz 7? Bədəndə 7 dənədir, yəni elə yaradılıb. Əsas 7-dir, amma belə 144 və oradan yuxarı ola bilər. 144 ola bilər, yuxarı, 144 aşağı. Kateqoriya kimi desək, 7 kateqoriya, böyük kateqoriya. Yox, yox, sadəcə olaraq bədənin öz içində yerləşən əsas mərkəz 7 dənədir. Və onların hər hansında bir disbalans varsa, o həm həyatın o sahəsində özünü göstərir, həm də sağlamlıqla bağlı onun cavabdeh olduğu orqanlarda da özünü göstərməyə başlayır. Məsəl üçün, ürək çakrası, mənim çakralar işlənlər çoxdur. Həmən enerji mərkəzidir. Ürək çakrası, ürək nahiyəsində olan orqanlardan cavabdehdir. Yəni bu ciyərlərdir, ürəkdir, qandamar sistemidir və orada hər hansı bir problem varsa, ürək çakrası ilə işləyəndə o ona dəstək olmağa başlayır. Ya birbaşa ürəyinizin qayğısına qalırsınız, o da sizin enerjinizə yaxşı təsir edir, ya da enerjinizlə işləyirsiniz, o ürəyinizə yaxşı təsir edir. Ya da ikisi ilə bərabər işləyirsiniz, daha mükəmməl nəticə əldə edirsiniz. Tamam, mən onu işitmişdim ki, bu psixologiya ilə nəsə əlaqəli bir şeydir, bu çakralar. Belə deyim də, mən özüm birinci psixologiyanı maraqlanmağa başladım. Sonra 2012-ci ildə enerjidə reiki deyilən bir belə deyək də, enerji axını var. Və o enerjidən istifadə etməyə başladım və orada belə çox getdim enerji mövzularına. Sonra başa düşdüm ki, psixoloji tarazlıq yerində deyilsə, insanlarda əgər psixoloji sağlamlıq lazımı kimi deyilsə, ən azından normada deyilsə, enerji ilə məşğul olmaq onun üçün faydalı olur, amma eyni zamanda bədəni unutmamaq lazımdır. Çünki insan, yəni, o biri aləmə dala bilər, meditasiyalar, yəni vizualizasiyalar və s. və ilaxır real həyatdan qopmamalıdır. Onun üçün də gərək psixoloji tarazlıq olsun, psixoloji insan sağlam olsun ki, enerjisini də daha keyfiyyətli şəkildə inkişaf elətdirsin. Mən bir müddət sadəcə enerji terapiyası ilə məşğul olmağa meyilləndim, amma başa düşdüm ki, insanların psixikası yetəri qədər sağlam olduqda enerjisi də tarazlaşmağa başlayır avtomatik olaraq. Axı, belə bir şey deyirlər ki, biz növbəl gələn qonağımızla da danışırdıq bu məsələni. Deməli, çakraların açılması, bu meditasiyalar və digər məsələdir, bunların açılmasına imkan verir. Yaxşı, bu meditasiya vaxtı, digər vaxtlar bu açılırsa, bu çakralar açılırsa, bu bizə ümumiyyətlə nə verir? Mən başa düşdüm, məsəl üçün, enerji verir bizə. Enerji vermir. Ya, nə verir bəs? Bəs nə verir? Enerji vermir mənasında nə demək istəyirəm? Sizdəki olan enerjini oyadır. Sadəcə olaraq, mənfi düşüncələr... Daxildə olan enerji var. Daxildə, bizdə var o artıq. Biz zərrəcik və dalğalardan ibarət olduğumuza görə, ətraf həyatda həmən enerji sistemi zərrə və dalğadan ibarət olduğuna görə, biz həyatdan qopmamışıq. Biz bir bütünük. Və biz daimi olaraq həm daxili, həm də bizdən çöldə olan enerji ilə kontaktayıq. Bu şey siz nə yoxşadı? Düz mən şey eləmirəm, mən bu sahəni çox araşdırıram, mən buna inanıram da ki, belə bir şeylər var. Hətta Matrixa kinosuna baxanda mən deyirdim ki, bu elə budur, elə budur. Bu bundan əlaqəlidir, nəsə bir şeydir. Yəni bu enerji, bu reiki dediniz də. Reiki üsullardan biridir. Üsuldur reiki. Reiki bizə nə verir? Məsəl üçün, reiki ilə əgər... Bununla məşğul olmaq lazımdır, yoxsa sədris kesilir, necədir bu? Reiki bir texnika deyil. Məsəl üçün, teta healing eşitmiş ola bilərsiniz. O da üsullardan biridir. Məsələn, reiki kundalini var, reiki usuyu var. Yəni, enerji ilə məşğul olmaq üçün fərqli üsullardan istifadə etmək olar. Amma bunların çoxu üçün müəllim olmalıdır insanın həyatında. Yönləndirmək üçün.
Bəli, çünki enerjinin özün belə deyək oynayanda orada pis fəsadlar pis fəsadlar verməyəcək, amma birincisi həvəs ölə bilər, çünki bilmirsən necə eləyirsən, nəticəsi nə vaxt olacaq, necə olan bir şeydir və çox sürətli insanlar nəticə gözləyir. Enerjiyle işlemek için səbir lazımdır ve başa düşmək lazımdır ki, bu proses nədən ibarətdir ve orada mütləq şəkildə müəllim olmalıdır. Daha dərin desək, ruhi inkişafdır. Gözlə gördüyümüz aləm var, gözlə görmədiyimiz aləm var. Ruhi inkişaf daha çox gözlə görmədiyimiz kateqoriya. Ezoterikada deyirlər buna, amma ruhi inkişafla ezoterikada biraz fərqlidir. Mən özüm də ruhi inkişaf coachiyam paralel olaraq. Sadəcə olaraq bizdə bu inkişaf eləmədiyinə görə əvvəl bunu çox da qabartmırdım, amma hal-hazırda bu sahədə yetərli qədər sevgilim. Başa düşmürlər də belə deyək də siz bilməlisiniz. Ya mən onu sadə izah eləyə bilmirəm ki, insanlar bunu rahat qəbul eləsin. Çünki mən illər sərf eləyib bunu dərk eləməyimə zaman ayırmışam və bunu bir cümlədə başa düşürəmsə, mən insanlara bunu daha geniş şəkildə çatdırmalıyam və ona görə də çalışıram detal-detal izah eləməyə başlayayım. Ama, belə deyim, çoxu bu məsələlərə, siz deyirsiniz, mən onu başa düşmüşəm, amma artıq belə deyim də, bilirəm bunu. İnsanlar bunu illərlə gəlirlər, yəni. Bəli, çox yaşlı, yaşlı vaxta çatanda şeylər, amma tez başlamışız deməli. Maraqlıdır. Psixologiya var, bir də psixoterapevt var. Psixiatriya. Da, bunlar həmişə mən onu hamısını bir cürə görürəm, yəni psixolog kimi, yəni fərqləndirmirəm. Ümumiyyətlə, onlar arasında nəsə bir fərq varmı? Yəni, psixologiya... Sadə desək, psixolog əsasən qulaq asır. Yəni, bəli bir yüngül suallar verir, yəni çox da terapevtik prosesə keçməyə bilər. Psixoterapiyada, yəni məsəl üçün, əgər həkimlik təhsili varsa, o dərman da yaza bilir. Psixoloq, məsəl üçün, hansısa texnikalardan istifadə edir. Amma psixiatr artıq hər hansı bir pozuntu varsa, ondan işləyir. Belə bir şey deyim, bu indi siz əgər reiki üsulunu da, metodunu tətbiq edirsiniz, Enerji coachingi deyək, çünki mən çox şeylərdən istifadə edirəm. Enerji coachingi deyək. Bax, məsəl üçün, tutalım ki, adam sizin yanınıza gəlib bunu öyrənir. Bu ona nə verir? O nə istəyirsə onu? O nə istəyirsə onu? Onu seçmək olar mı? Əlbəttə. Sizin bir niyyətiniz yoxsa mən səhərə gedir, aparıb çatdırım. Məqsədini təyin edirsən, niyyəti və məqsədini göstərsən. Mən görə bilərəm ki, bəli bir problemlər var məsələn. Amma bəlkə o insanın bu dəqiqə nə məqsədində, nə niyyətində o yoxdur. Mən onun sisteminə qarşı bilmərəm. Bu biznes coach kimi də həm də deyiriz də, siz burada, biz baxanda siz biznes coach kimi gördük, bu işlə görürsünüz. Yəni, biznes coach siz necə, yəni, siz düzdür, buna belə baxanda təhsil də lazımdır, bu təcrübə daha vacibdir biznes coachda. Amma sizin o biznesdə ümumiyyətlə elə təcrübəniz var ki, onu çeyirib bölüşürsünüz. O tərəfdən biraz təcrübəm atam sağ olsun, həmişə onun iş yerlərini onunla bərabər gedirdim, həmişə onu dinləmişəm. Və o təcrübəni belə deyək, ondan biraz uğurlamışam. Amma eyni zamanda, belə deyək, biznes coachingin bir belə deyək, biznesi qurma tərəfi var, bir də daxili tərəfimiz var. İnsanın düşüncəsi biznesmenə gelib çatmalıdır ki, o uğurlu biznes apara bilsin. Yəni, siz mənlə razılaşarsınız ki, məsəl üçün, yəni, hər adamdan biznesmen çıxmazdır. İstəsə, istəməsə, zaten o haqda düşünməyək. Yox, yəni ki, adam var ki, məsəl üçün də belə deyim də, mən indi istəsəm də, çox ürəkdən istəsəm də, nə bilim, gedib qaynaq işi görə bilmərəm və yaxud da elektrik eləyə bilmərəm. Bəlkə də eləyərəm, öyrənərəm bəlkə də nə baxsa. Amma yəni onu profesional olam kimi eləyə bilmərəm də, belə deyək. Rahatsız məndən. Əgər bu sizin niyyətinizdə varsa, bu gürcü şəkildə sizin içinizdə varsa, siz onsuz da buna zamanınızı sərf eləsəz, yetəri qədər nəyəsə nail ola bilərsiniz. Amma bu sizə lazımdırmı, o başqa mövzudur. Məsəl üçün, bax, belə deyim də, mən biraz üzü formalaşdırmaq bu sualı. Hər insanda o potensial varmı demək istəyirsiniz? Deyək, rəssam, hə, o potensialı demək istəyirəm. Biz o, biz özümüz, mən özüm sahibkaram, mən biləm ki, o deyil də, məsəl üçün, siz deyirsiniz ki, hamı ola bilər, yox, ola bilməz. Mən demədim, hamı ola bilər. Mən deyirəm, hər kəs niyyətinə uyğun gedə bilər. Posta belə deyim də, amma insan gəlir, insan gəlir, ən azdan yoxlaya bilər ki, içində varmı bu? Nə, təbii ki.
siz də hətta yeni bir şey yaratmırsınız da, sadə olaraq içindəkini göstərirsiniz ki, bu insana ki, bax səndə bu var, bu potensialından istifadə elə. Düz başa düşürəm? Mənə görə bir insanın özünü tapmağı, fərqli bacarıqlar və fərqli maraqlarının bir yerə toplanıb onun özəl olaraq unikallığının ortaya çıxması üçündür. Mənim gördüyüm iş budur. Fərqli bir şeylər xoşlaya bilər. Mən özümdən götürsəm. Heç bir-birinə uyğun gəlmir. Enerji, psixologiya, fortepiano, rəqs. Heç bir-birinə uyğun gəlmir. Və mən uzun illər sırf o mövzunun içində ilişib qalmışdım ki, hansını seçim. Biraz yazmağı da bacarıram, mahnı da oxuyuram, mahnı da yazıram. Yəni, çox şey var. Hər birinə də ayrıca gedə bilərdim. Piyanist olaraq da davam edə bilərdim. Yalan deyil, yəni, həqiqətən illərlə bunu fikirləşmişəm. Axı, hansını seçim? Və bir gün qərar aldım ki, heç birini seçmək məcburiyyəti yoxdur. Sadəcə elə bir yol düzməliyəm ki, onun hamısını bir yerə birləşdirə bilim və hal-hazırda hamısını birləşdirmişəm və hamısını istifadə edirəm. Amma məqsədim və niyyətim birdir, insanları şaxalandırmaq. Baxın, mən niyə soruşdum bunu? Məsəl üçün, biz hərdən birdən belə iti suallar veririk. Bunu da nəyə görə veririk? Çünki Zümrüt xanımı bizim əməkdaşlar internetdə araşdırdı, gördülər ki, belə bir insan var, yaxşı rəylər aldıq. Və ondan sonra dəvət eləmək qərarına gəldik ki, həqiqətən görək ki, bu nə texnologiyadır ki, insanlara kömək eləyir. Onu araşdıra bilək. Ruhu aləmin, belə deyək də, ruh inkişafla, zihni inkişafın, yəni psixi sağlamlığın balanslaşdırmasıdır mənə əsas məqsədim. Bəs, belə deyim, məsəl üçün, sizin yanınıza gəlirlərsə, məsəl üçün, müəyyən bir hazırlıq keçirsin insan, sağlamlığını əldə eləyirsə, bu artıq birinci etapıdır da, demək olar ki, özünü hazırlayır. Psixi sağlamlıq yetəri qədər artıq yolu alandan sonra əldə eləyə biləcəyimiz bir şeydir. Yəni, birinci etap deyil. Yəni, fundament hesab eləmək olar mı? Belə deyək. Belə deyək də, hər birimiz biraz xəstəyik. Hər birimizin travmaları var, keçdiyimiz çətinliklər var, hər biri iz qoyub. Və həm hər birinin bir yaralı tərəfləri vardı və həyatda bəlli bir yerə sağlam şəkildə getmək üçün, yəni yaralarıma əsasən qərar vermədən özümü formalaşdırmağım üçün mən sağalmalıyam. Mən o yaraları sağaltmalıyam. Birinci o yaraları sağaldırıq. Psixoloji yaralardan söhbət edirəm. Bəli, mənəvi psixoloji, yəni daxildə olan. Və ondan sonra artıq onun həyatını cıza bilməsi üçün belə deyək, şərait yaradırıq da. Yəni, həm energetik olaraq öz-özünü formalaşdıra bilir, həm zihni olaraq, həm fiziki olaraq. Çünki, məsələn, əgər bədənində hər hansı bir sıxılma varsa və yaxud gərginlik varsa, onu bədənə yönəlik terapiya ilə həll eləmək olar. Və burada balans yaranır. Zəhnini psixologiya ilə, bədənini bədənə yönəlik terapiya ilə, enerji terapiyası ilə də enerjisini. Və ona görə hamısı bir yerdə oldu, ona görə həm sürətli nəticə əldə eləmək olur, həm də insan o prosesdən həzz ala bilir, sıxılmır. Baxın, insan həyatında, belə deyək, insanın müəyyən bir həyatı var da, həyat sıxılı var, deyək ki, burada bunu müəyyən bir mərhələlərə bölmək olarmı ki, məsəl üçün, hansı yaşdan hansı yaşa qədər bir mərhələdir, sonra digər mərhələdir, hansı ki, bu sizin enerji terapiyasında belə deyək ki, orada birbaşa buna təsir göstərib, onu daha da yaxşılaşdırmaq olar, məsəl üçün, daha az yaşından başlamaqla hətta. Reiki elə bir şeydir ki, məsələn, onu insanın belə deyək, energetik kanalı açılır və onu, məsələn, normalda insan eləyə bilir, amma həm də hamilə olarkən eləyə bilər. Yəni, hamilə olduqda onun kanalı açılanda avtomatik olaraq uşağın da kanalı açılır. Bu adam hamilə olanda açılır çatır. Əgər enerji axını açırsa, avtomatik olaraq uşağın da enerjisini daha yüksəldir. Yəni, artıq o uşaq daha zehni həssas ola bilər. Yəni, belə deyək, doğum anında belə baş verir də, mən səfirəm. Yox. Hamı da olmur bu. Yox, yəni kim istəyirsə üzərində işləmək və deyir ki, mən istəyirəm uşağım da, məsəl üçün, fərqli olsun. Artıq açıq vəziyyətdə olsun. Belə uşaq da hazır vəziyyətdə. Əslində, siz yəni, elə eləyənlər də olur. Əslində, bir güllə ilə çıxmışdı bu. Hə. Belə deyək, doğru desək belə. Hə.
Yo, aslında o yaxşı bir anlamda. Ama insan özü hazır olmalı. Yo, mən nəyə görə deyirəm? Məsəl üçün, eğer sizin dedikləriniz bu enerji... Yani onun deyirəm de zamanı yoxdur. Ana bətnində zamanı yoxdur. Bilər, yani belə deyim, ola bilərmi ki, məsəl üçün, biz onu yeni 70 yaşında bir uşaqdan başlayırıq. O yeni 70 yaşında uşaq, məsəl üçün, hansı ki, indi bu dəqiqə, bilirsiniz də, yeni 70 yaşında uşaqların əksəriyyətində bu suicid halları daha çox olur. Yəni bu onu yönləndirə bilər mi ki, onu o hissədən çıxartsın, pis vərdişlərdən onu uzaqlaşırsın? Ki, bu situasiya bəli təsir edə bilər, amma o, belə deyək, reiki həyat tərzidir, bir texnika deyil. Həyat tərzidir. Yəni ki, bütün həyatında artıq reikidən istifadə edirsən, ona uyğun, necə deyim, onunla yaşayırsan. O da sənin həyatının bir parçasına dönüşür. Ona görə də bu tam olaraq, əgər özü istəmirsə, yeni etməyə uyğun bir şey deyil. Amma energetik texnikalar və enerji seansı, enerji terapiyaları, çakra ilə işlər təbii ki, yeni etmələrə çox böyük kömək edir. Çünki onlar dərs oxuduqda, onların enerji sistemi, bədəni hamısı sıxılmağa başlayır və gərginlik yaranır. Gərginlik nədir? Enerji axmır. Əgər orada enerji axını açırsansa, avtomatik olaraq uşaq rahatlaşır və o gərginliyə ehtiyac qalmır. Onun enerjisi oyanır, rahat axır. Tıxac olmur. Energetik tıxacı aradan qaldıranda bədən də rahatlamağa başlayır. Zülxan, belə bir şey deyim. Baxın, siz, məsəl üçün, insana baxıb, insana belə qırıqdan baxıb deyə bilirsiniz, məsəl üçün, bunda enerji açıqdır, çakralarda açıqdır, enerjisi varmı, enerji şeylərmi, bu yayırmı müsbət enerjini, belə pozitiv enerjini ətrafa verirmi o insan? Bu psixologlara sual verəndə, psixologlar həmişə bu suallardan qıcaqlanır, deyir, mən falçı deyiləm. Amma mən enerji terapevti olduğuma görə belə cavab verə bilərəm ki, bəli, görmək olur. Sadəcə olaraq, əgər belə deyək də, o üçüncü göz deyilərə, yəni onun qapağını açırsansa, baxırsan, açmırsansa, baxmırsan. Onu kim açmalıdır, üçüncü göz siz? Mən istəsəm, baxıram, istəməsəm, yox. Aa, elə. Mən deyəcəm ki, indi mənə bir baxın ki, nəsə var mı? Belə deyək, necə fikirləşsən? Bax, indi məsəl üçün, geçsən də, indi həyat bu yolunu geçsən də, həyatında bir bu zirvə var da, hansı ki, bir zirvəyə qalxmağa çalışırıq hamımız. Çatmışsan o zirvəyə? Daxilimdə istədiyimə, hə. Daxilimdə? Həyatda mı istədiyimə hələ formalaşdırmam. Fiziksel, yani, fiziksel uzun müddət, yani. İllərlə mənim üstə üçün o mənə dedim ki, mən başa çata biləcəmmi, eləyə biləcəmmi, o sırf daxilimdə olan bir duyğu var. Ona bilmək istəyərdim o nəyidəsə, hələ belə şeydir, çatdırmasın. Necə o, bayaq deyirsiniz ki, məsəl üçün, Zümrüt kimdir sualını verdiniz, belə deyərlərəm, mənim həyatımın çətin periodlarından keçəndə bəlli bir obraza ehtiyacım var idi, bəlli bir insana ehtiyacım var idi ki, yəni belə bir insan olsun ki, məni çıxarda bilsin belə çətinliklərdən və yaxud da ki, suallarıma cavab tapa bilim və s. Və o mənim üçün çox vacib idi. Amma mən elə bir insanı, belə deyək də, hansısa anlarda tapdım, amma ümumi belə bir insanı tapa bilmədim ki, əvvəldən axıra kim ondan ola bilim. Bəlli mənasında deyirəm. Dedim, okey, mən tapmadım, amma yarada bilərəm. Mən onu yaratmağa başladım. Mən onu yaratmağa getdikcə gördüm ki, başqasına da heç ehtiyac yoxdur. Özüm-özümə, yəni, o dəstəyi göstərə bilirəm. Zülxan, belə bir məsələ, deməli, baxın, deyirlər ki, enerji itmir də, yəni, kainətdə itmir, yoxsa özəl başqa bir formaya keçir. Əgər bu teoriyaya yaxınlaşsaq, bu şeyə, söykənsək, onda elə çıxır ki, insan sadəcə olaraq yenidən doğulmaq məsələsi var, doğula bilir. Bu nə qədər düzgün şeydir belə? Özlərinizi işləsəz, intuisiyanızı gücləndirsəz, öz keçmiş həyatlarınızı görməyə başladıqda o sual qalmır. Keçmiş nə qədər, 7 həyatımı görə bilərəm? Nə qədər istəsəz. Ola bilər ki, kiminizə görəsiz və yadınıza düşər ki, hansısa həyatda bu insanla, məsəl üçün, kontakt olur. Yəni, bu məndə, belə deyim, nə ki məndə, başqalarında da, yəni, bu şuuraltıda qalan bir məsələdir, hansı ki biz onu... Şuuraltı dediyiniz tam olaraq nədir? Məsəl üçün, şuur o bədənlə bərabər torpağa dönüşür. O heç. Bir də var ki, baza məlumat, ruhun baza məlumatı belə deyib də. Hə, belə deyib, şuuraltı, şuuraltı bir... Amma o bağlanır, əsasən. İcazə verildiyi qədər açılır, çünki əgər insanın bütün məlumatları açıq olsa, o beyni ona dözməz. Mən demişdilər bunu, məsələn, beyni dözməz. Təsəllən, siz bilirsiniz ki, məsəl üçün, mamamınız keçən həyatınızda düşmanınız olub. Siz ona ana kimi sevə bilməzsiniz.
Və yaxud da ki, övladınız, məsəl üçün, keçin həyatınızda, nə bilim, atanız olub və yaxud da ki, nə bilim, qonşunuz olub. Yəni, sistem qarışır. Sistem qarışır. Yox, aydın məsələdir ki, əlbəttə ki, indi əsası şey, çox ağır ola bilər, çox adamına dözməyə bilər, hətta psixoloji travma ala bilərlər. Ala bilər, alır da. Alır da. Yox, təbii ki, buna yönləndirən adam olmalıdır. Məsəl üçün, biz dediyimiz ağır psixoloji pozuntular. Aha. Onların çoxu sırf beyin qabiliyyətinin açılmasından ilə gəlir. Beyin qabiliyyəti açılır, amma belə deyək də, məlumat bazası açılır, amma bu beyin ona dözmür. Dözmür. Burada başlayır... İlişir, yani... o şey demişkən, multivsiliyanda da ilişir. Dəli olur da, belə deyək də. Yani. Dözmür də, o uca zamkani verir. Bilsiniz, bu enerji məsələsi mənə əslində çoxdan maraqlandır. Mən... Yəni, özüm də bilmədən, yəni, əslində məşğul olmuşum bununla. Sadəcə olaraq, mənə bir dəyəm, sizinlə maraqlıdır. Əgər, mən yenə teoriyayla yaxınlaşıram, əgər bizdə ümumiyyətlə enerji itmirsə və heç bir yerə getmirsə və sadəcə olaraq başqa bir formaya keçirsə və biz informasiyanı bir yerdən alırıqsa, hamımız informasiyanı bir yerdə, çünki enerji ayrıla bilməz. Onda elə çıxır ki, biz istədiyimiz informasiyanı əldə edə bilərik də. Çünki mən nəyə görə soruşdum, belə bir maraqlı bir hadisə olmuşdu bizim. Mənə danışıblar təbii ki, mən sonra öyrəndim ki, həqiqətən düzgün məsələdir. Deməli, bir yaxın bir adam mənə danışdı ki, yaxşı bir xanım var idi, hansı ki, ancaq Azərbaycan dilində bilirdi və Kumaya düşüb qaydandan sonra qadın başladı rus dilində danışmağa. Rus dilində bu Azərbaycan da bir dənə söz bilmirdi. Mənə bunu eşitəndə mən o bayaq dediyim məsələ yadıma düşdü ki, enerji əgər birdirsə, ayrılmazdırsa və bir yerdən götürülürsə, deməli bu sən bunu seçə bilərsən bunu. Seçmək bilmirəm. Seçmək nə qədər mümkün olar, amma faktik olaraq bu dili əgər götürürsə bu insan necə o dili götürməyə bilər, dili oyada bilər. Çünki o ola bilər ki, keçmiş həyatlarında istifadə elədiyi dildir. Ona bilər istifadə edibdir. Onu daha öncə sahib olduğu, bir dil olduğu üçün asanlıqla onu danışa bilər. Yəni, o məlumatı, məsəl üçün, oradan götürmək üçün heç bir problem yoxdur əslində. Bütün suallara cavab ətrafda var. Biz onu qəbul eləməyə hazır deyilik. Sual ondan ibarətdir. Yəni ki, birdən-birə əgər o informasiya açılsa bizim üçün, bizim üçün çox fatal ola bilər də, çox belə... Sizə lazım olan informasiya açıla bilərsiniz. Məsəl üçün, belə bir insanlar var ki, onu bacarır, test imtihanına girir, heç bir şey oxumuyor məsələn. Məlumatı, yəni, belə deyil, axından soruşa-soruşa testini eləyir, çıxır, verir. Çox maraq. Yəni, o başqa cür əziyyət çəkirdi. O, da ki, biologiyanı öyrənmir, enerjini işləyir, amma orada da işinə yarayır. Onda bir dəqiqə, bax, siz deyirsiniz, amma siz deyirsiniz axı ki, bu, əgər köhnə həyatında bu belə bir şeylə məşğul olubsa, oradan götürə bilər. Yəni, dil danışıq, başqa bir dil şey. Dil danışıq deyirsiniz. Hə, amma burada, məsəl üçün, test ABCD-də, o belə deyək də... Təbiət elmləri deyək də, yəni... Yox, ümumiyyətlə, hər tarix olsun, təbiət olsun. Əgər bunun cavabı bilinirsə, ətraf mühit onun cavabı bilir. A-dır, B-dir, C-dir, D-dir. Ətraf mühit deyimdə, yəni çox detala getməyim. Yəni, o cavabı ala bilir. Amma belə hipnoz altında da, məsəl üçün, keçmiş həyatlar haqqında sual verilib, o cavabları almaq olur, hətta bu haqda kitablar da var. Mən bilirəm, ümumiyyətlə, belə deyim də, universitetlərdə belə məsələləri, nəinki universitetdə, bəzi yerlərdə, çox yerlərdə belə şeylər danışmırlar. Ümumiyyətlə, maksimal dərslər danışmırlar. Keçmişdə yandırırdılar. Hətta danışanları başa düşmürdülər. Başa düşmürlər, hətta mən... Bəzən bu halları kimlənsə danışanda belə baxadır ki, bu başı satır olsa, nəsə problemim var və ki, sən. Amma araşdanda görürsən ki, həqiqətən məsələlər var, hansı ki, insana kömək eləyə bilər. Əgər bu şeylər insana kömək eləyə bilərsə, niyə belə bunu universitet proqramı kimi keçmirlər? Çünki gözlə görsənmir.
Düzdür, fizikada belə deyək, gözünə görsənməyən şeylər də var, amma onu haradasa o laboratoriyada sübut edə bilirlər. Sübut eləyirlər, amma enerji sistemində hələ indi bunu sübut eləməyə başlayıblar. Əvvəl aura deyəndə deyirlər, yoxdur belə bir şey, nədən danışsın? Amma indi alətlər var ki, hansı ki göstərir, auranın rəngini də göstərir, harada yırtığı var, harada nəyi var, hamısını göstərir. Yəni ona görə işləməyə başlayırlar. İndi çakraları, məsəl üçün, alətlərini asan şəkildə görmək də olur, frekanslar necədir, ümumiyyətlə vəziyyəti necədir, ona əsasən hətta müalicə də yazırlar. Yəni, indi artıq buna elm imkan verir və ona görə də insanlar bunu qəbul eləməyə başlayıb. Ancaq ki, bu həmişədən var idi və həmişədən də danışılır dərsində. Yəni, təsəvvür edin ki, sadəcə aura və çakranı qəbul ediblərsə, görün nə qədər mövzu var ki, hələ o elm maddiləşdirməyib, yəni o dalga hələ tam olaraq zərrəciyə dönüşməyib. Onda elə çıxır ki, biz onda yaxın gələcəkdə gözləməliyik bunu proqramlarda. Görək də, yavaş-yavaş, ümid eləyək. Ümumiyyətlə, belə deyim də, bax, məsəl üçün, yanınıza gələn kim ki, belə gəlir yanınıza, müəyyən bir təcrübə keçirlər. Bunların yaş statistikası necədir ümumiyyətlə? 19-dan, 90 neydi? 19-dan haradasa bir 67-yə qədər. Ha, yəni bütün kohok bir şey deyil. 67 yani. De yox, hətta 80. Var. Okey, və konkret var məsəl üçün konkretikalar? Tam ki, 35-45 yer arası daha çox insanlar müraciət edir, misal üçün. Siz statistika formu istəyirik? Çox dağınıqdır. Yəni, deyə bilmərim ki, bu çoxdur, bu azdır. Çox dağınıqdır. Hal-hazırda mən 3-cü baharda eyni zamanda təqdimatçılar üçün, yaşlılar üçün də dərslər keçirəm. Hı. Orada da, bil ki, 65-dən... Yəni, hə, onlar üçün bir qrup var ki, onlara dərslər keçirəm. Yəni, onlar da əsas, onlara çıxa bilmərəm də, yəni, o da məqəti qoyam sayılır. Yeni yetmələrlə uşaqlarla çox işləmirəm. Düzdür, məcbur qalsam işləyirəm, amma yəni, çox da meyilli deyiləm. Çünki orada valideynlərdən irəli gəlir mövzun çoxu və mənə deyəndə ki, yəni, bu uşağı mən istədiyimə uyğun düzəlt, mən onu eləyə bilmərəm. Ona görə də əsasən gəlir. Həyatı da özünə görə söyləmək lazım. Ona görə əsasən gəlir 25-dən 45-ə qədər. Belə bir məsələ var. Mən çox soruşmaq istəyirdim bu qonaqlarınızdan. İndi sizdən çalışırım. Bu birinci dəfə deyirəm. Baxın, müəyyən bir yaşa çatırıq. Müəyyən bir yaşa çatırıq. Hər birimiz. Yəni bizim özümüzə də var. Və müəyyən bir öyrəndiyimiz şeyi sanki bölüşməyə çalışırıq. Bölüşməyə çalışmırıq, belə deyim də, psixolojiyaya yanaşsaq, bir müəllim kimi kiməsə öyrətməyə çalışırıq onu. Sizcə bu niyə baş verir? Biz özümüzü nəsə təsdiqləməyə çalışırıq yəni, həyatda, yoxsa... Dünənənə bunu bir pasiyentə izah edirdim. Biz nəyisə öyrənəndən sonra bu praktik olaraq həyata keçməlidir, düzdür. Teoriyasını bildik, praktikasını bilmirik. Biz onu başlayırıq başqalarının üstündə belə deyək, tətbiq eləməyə ki, biz onu keçə bilək. Biz başqasına kömək eləməklə əslində özümüzə kömək eləyirik. Çıxır ki, müəllimlər özləri daim axtarışlı olurlar. Məktəb müəllimlərinə söhbət edirsə... Yox, ümumiyyətlə, yəni... Yəni, əgər bu praktiki bir şey isə insanın həyatına təsir edən, məsəl üçün, psixologiya. Əgər psixolog bunu açıqdırsa, başqalarını şəfalandırmaqdan özünü də şəfalandırır. Ümumiyyətlə, güclü psixologların hamısı əsasən öz həyatını düzəltmək üçün psixologiyaya girir. Amma belə götürsək, başqalarını ötürdükcə, belə deyək də, bir məlumat aldım, bu doldu qab. Bunu başqasına ötürəndə mənə yeni məlumatlar gəlir. Çünki kainat o cür işləyir. Nə qədər çox ötürürsənsə, o qədər çıxan da filtrdən çıxır. Hə, o sənin beyin filtrindən çıxır, yəni keçir, cümlə formasına düşür, onu başqasına, belə deyək də, beyninə yedizdirəndə onun daha çox fərqinə varırsın və bir məlumatdan sən, məsəl üçün, əlavə bir 10 məlumat əldə eləmiş olursun. Və ona görə bu, belə bir effekt verir. Nə qədər çox paylaşırsansa, o qədər çox əldə eləyirsəndən, elə də demək olar, amma nə qədər çox paylaşırsan, o qədər çox genişləndirə bilirsən öz biliyini. Bu, əlbəttə ki, bizim biliyib bölüşməyimizdəndir. Siz mən nəyə demək istəyirəm? Bax, niyə də, yəni niyə biz onu şey kimi, yəni o sualımı nəyə gətirdim? Yəni təsdiqləmək üçün eləyirik ki, bax, mən də varam, mən də bilirəm nəyisə, mən də sənə öyrədə bilərəm. Yəni çünki hamı nəsə öyrətməyə çalışır. Onu deyirəm də, yəni çünki özünə kömək eləməyə çalışır.
Öz axtarışlar oluyor. Özünü kəmələməyə çalışır. Energetik tərəfdən götürsə isə, o enerji abməni olmasa insan yaşaya bilməz və ağır depresiyadan betər də ola bilər. Çünki enerji abməni olmalı. Əsas biz söhbət eləyirik məsəl üçün. Bu da bir enerji abmən Azərbaycanın mübadiləsi. Enerji mübadiləsidir. Hər kəs ümumiyyətlə məktəbdir, müəllimlə şagirddir, enerji mübadiləsidir. Hər harda olursa, onun qucaqlaşma da enerji mübadiləsidir. Uşaq evə girir, məsəl üçün, ana sevinir, enerji mübadiləsidir. O olmayanda insan energetik olaraq çökməyə başlayır və bu da sonra fiziki bədəndə özünü göstərir. Çünki fiziki bədəndə nə baş verirsə baş versin, psixi vəziyyətdən asılıdır. Yəni, hər bir xəstəlik ilk öncə bizim beynimizdə olan düşüncələrdən başlayır. Psixosomatika sayəsidir. Yəni, hər bir xəstəliyin səbəbi əslində insanın psixoloji vəziyyətində gizlidir. Belə bir sual. Mən deməli, hələ təzə-təzə bu psixologiya məsələlərində kitablarını oxuyanda belə deyim, bir maraqlı bir mövzunə rastlaşmışdım. Deməli, Amerikada klinikaların birində uşaqları İki hissiyə bölmüşdülər. Birində hansı ki, analar uşaqlarla bir yerdədir, bir onun yanlarındadır. Digərində isə sadəcə olaraq analar gəlmirdi, uşaqlar sadəcə olaraq belə deyək, qabda süd verilirdi. Körpə? Bəli, körpədən söhbət gedir. Süd verilirdi və müəyyən bir vaxtdan sonra eksperimentdə gördülər ki... İnkişafdan dala qalır. Nəinki inkişafdan, hətta işlərində həyatını itirənlər oldu. Təbii ki. Həyatını itirənlər oldu. Yəni, enerji bu qədər mi, yəni ana uşaq arasında ümumiyyətlə bu qədər mi güclüdür, o təsir edir belə məsələlərə? Hətta belə bir, bizə adət var ya, qırxı çıxsın və s. və Allah, ən həssas dövrdür də, o ananın aurasından ayrılmır axı. Hələ bir olurlar, bütün olurlar. Təbii ki, ana bətnində başlayan enerji mübadiləsidir. Yəni, o bir bütövdürlər. Və onu təbii ki, ayranda və o enerjini Ana verməsə belə başqası verməlidir. Kimdən salmalıdır enerjini? O öyrəşib axı başqasının belə deyək də, himayəsində, energetik olaraq himayəsində olmağa. Yəni, sevgi dediyimiz o da enerjidir. Sevgidən soruşmaq istəyirdim ki, məsələn, oğlanla qız arasında olan... Əşidirəm. Bu da yəni, elə çıxır ki, bu da energetik... Sevgi? Bəli. Yəni, məsəl üçün, kimisə sevdiyimiz zaman, Hətta belə bir eşitmişsiniz bəlkə, hansı insanın sevdiyi qadın, hansı insanı qadın sevirsə həqiqətən, o müharibəyə getsə də sağ qayıdır. Belə bir deyim var, bəlkə də eşitmişsiniz, bilmiyorum. Hə, yəni, onun sevgisi onu qoruyur. O işləyir ilə? İşləyir ilə, yəni... Baxır, sevgi dediyiniz şey nədir, amma yəni o... Gücündən asılı, belə deyək. Hə, sevgi güclüdürsə, o insanı yetər qədər qoruyur və irəli getməyinə kömək edir. Məsəl üçün, bunu ananın övladını, məsəl üçün, o yatırım elədiyi analar var da, energetik olaraq, sevgi olaraq o uşaqlar daha parlaq olur, daha uğurlu olurlar. Nəyə görə? Çünki o bütün sevgisini, yəni enerjisini ora yatırır. Bəziləri siz deyirlər ki, uşaqlara deyirik, bəziləri deyir ki, uşağı bəli sevmək lazımdır, təbii ki, amma biraz bıraxmaq lazımdır ki, özü onun uzaqda olsun ki, biraz belə... Sevgi vermək sərhədləmək demək deyil. Deyil. Yox. Yəni, mən rahat bıraxa bilərəm uşaq, amma onu hər görəndə, onu hər gördüyü işdən həqiqətən içində sevinç, sevgi, fəxr hiss eləyə bilərəm. Və bu, avtomatik olaraq onu gücləndirir. Zəmin xan, baxın, kiməsə, məsəl üçün belə deyik də, komplement edirik, yaxşı bir şey söz deyirik. Və yaxud da pis bir söz deyirik ona. Bu, təbii ki, mənfi müsbət enerjiləri bunda uyanmağa başlayır qarşımızdakı insanda. Baxın, biz ancaq müsbət sözlər eşitsək gün ərzində, mənfi bir söz eşitməsək, bu nəsə bizə daha mı yaxşı təsir eləməlidir, çıxır ki? Mən də belə bir nüans deyim. Başqasına xoş bir söz deyəndə ilk öncə özünüzə demiş olursunuz. Çünki ilk öncə sizin beyniniz bunu eşidir. Daha sonra qarşınızdakı insan beyni eşidir. Amma özümə də kömür etmiş olurum. Negativ söz deyəndə də birinci siz özünüzə onu demiş olursunuz. Sonra olursunuz. Məsəl üçün, kaş ki imtihandan kəsilsin məsələ. O sənin beynin içindədir. O heç onu eşitmir. Yəni sənin beynində o negativ başlayır fırlamağa. Sənin zəhərləyir birinci.
ora gelib çatıb çatmayacaq bilinmir. Amma sənə dəyil zəhərləyir. Eyni zamanda müsbət düşüncə. Biz müsbət düşünəndə biz özümüzü daha yaxşı dalğalara qaldıra bilirik və başqalarının da qalxmağa əbil ki, dəvət edirik. O da istəyəcək, qəbul edəcək, o da qarşılığında xoş söz deyəcək, o da dalğasını qaldıracaq və yaxud da ki, neytral qəbul edəcək, gedəcək düşüncə. Bu, belə bir şey sorsun. Bax, enerji məsələsinə toxunduqda, enerji məsələsində beyin burada hansı yerdədir, yəni hansı funksiyonu oynayır? Onu işlətmək nə qədər vacib? Bəzi ki, onu da görsədilər ki, 10% işləyir bunu, 20%-30% eləsək, mən çox möhtəşəm bir şeylər görsədə bilər, belə deyə, nəticələr verə bilər. Yəni, bu nə qədər yəni, reallığa? Enerji mövzusu belə bir nüans deyim mən. Yəni ki, görürsünüz də elə ruhani olan insanlar var ki, onlar çox dünyadan uzaq düşür. Yəni eləsi var ki, çinmək istəmir, nə bilim, insanlarla danışmaq istəmir, gedir bir küncdə oturur öz aləmindədir də. Yəni, daxilən çox müdrik də, çox müdrik söhbətlər eləyə bilər. O aləm haqqında hər bir suala cavab verə bilər, amma real həyatda heç nəyi yoxdur. Fiziki yəni, həyatı yaşanmır, hə, belə deyək də. O, Azərbaycan dənəsə bir söz də var hətta. Bu, o demək deyil ki, o insan ağılsızdır. Sadəcə olaraq, o bəlli bir yuxarı çakraları inkişaf elətdirib, o bir aləmi görə bilir, gözlə görmədiklərimizi, sistem necədir, struktur necədir, onu görə bilir. Amma real həyatdakı o struktura diqqət ayırmır. Ona görə də o fiziki bədəni və yaxud da ki, həyatı başlayır aşağı getməyə. Çünki ora enerji sərf eləmir. Və yaxud da ki, insan maksimal dərəcədə pul qazanır, işini görür, pul onu qaldırır, amma deyir ki, içimdə heç cür heç nə hiss eləmirəm, niyə yaşayıram, bu həyatın mənasını. Hə, o əlaqəni hiss eləyə bilmir də, deyək. Belə hiss eləsin, belə hiss eləsin, fərqi yoxdur da. O əlaqəni hiss eləyə bilməyəndə də yenə bir boşluq yaranır. Onun ikisi birləşmə nöqtəsi var. Bu da tarazlıq mənasındadır. Bu təbii ki, çox gözəldir, amma ən çətini də budur. Və siz dediyiniz isə, yəni bu bir başqa qabiliyyətdir. Burada olmaq bir başqa qabiliyyətdir, burada olmaq bir başqa qabiliyyətdir. Siz dediyiniz isə sırf olaraq əsasən 6-cı çakranın gücləndirilməsidir, 3-cü göz. Yəni, intuitiv olaraq insan artıq hər şeyi bilir. Məsəl üçün, bir rahata qalxır, harada düşür, aksiyalar necə olacaq. Yəni, o intuitiv olaraq o qədər güclənir ki, nəyin necə gedəcəyini çox asan görə bilir. Gedişatı görə bilir. Analiz edə bilir. Çox sürətli qəşəyə analiz edə bilir. Hə. Nə qədər çox o güclənirsə, bir o qədər beynin potensialı artmağa başlayır. Suallar öyrənmək istəyirəm. Necə? Bilməz. Bilirsiniz, belə bir şeydir də. Bax, məsəl üçün, mən durmuşam sizin qabağınızda, indi. Siz mənə baxıb, məsələn, deyə bilərsiniz ki, məndə hansı, belə deyək, çakra deyək, enerji deyək. İndi siz bunu deyə bilərsiniz, özünüz istəsəniz. Yəni, hansılar daha açıqda, daha üstünlük təşkil edir, necə işləyir. Necə işləyir, nə? Yəni, sualı daha da düzgün versək, belə deyək. Energetik vəziyyətim nə yerdədir? Nə yerdədir, hə, daha da olsun. Yəni, mən bir sözün bunu mənə o sualı veriləndə, mən ilk öncə başa düşmək istəyirəm, niyə bunu soruşur. Çünki insanların çoxu bunu maraqdandı, o ay soruşur. Maraqla enerji sisteminə yanaşmaq biraz doğru olmaz. Çünki energetik sistemə nə qədər çox hörmətlə, nə qədər çox sevgi və minnətdarlıqla yanaşılsa, o qədər onun üçün faydalıdır. Nə qədər çox belə deyək, bir vec belə bir qəribə yanaşanda təbii ki, onun özünə də biraz zərərli olur deməyək, amma onun əldə eləyə biləcəklərinin qarşısını alır deyə bilərik. Yox, mən yəni mənim düz başa düşürəm. Adam var ki, belə şey eləmir, deyir, inanmır. Mən bunu real inanıram, həqiqətən bilirəm ki, bu şeylər var, ətrafımızda var. Sadəcə olaraq bunu bəli, o görmürüyor demək deyil ki, o yoxdur. Çünki insanın fiziki bədəni var və elə bil ki, ümumiyyətlə insanın 7 bədəni var. Birini 7 görürük, qalanı görmürük. 7 bədəni, 7, yəni, 7 bədəni, hər çakranın özünün aid olduğu bir bədən var. Çakra yayıl bədəni var. O, yəni ki, fiziki bədəndir, sonra qat-qat gedir, kələm kimidir də belə, qat-qat gedir. Və o, hər bir bədənin öz funksiyası var. Biz sadəcə birini görə bilib, birini bu dünyada istifadə edə bilirik də. Mən əslində belə deyim, eşitmişdim ki, bax, insanın fiziki bədənidir, qəlbidir və ruhudur. Hə, üç formada var.
Evet, içerileri o kalp sözünü o kadar aktardım. Ben can demiyor, can değil. Başka bir söz olmalı kalp. Ben de duşa, virüsünde duşarının da... İnsan ruhu var, bir de daha derin kalbi de. Yani ki böyle deyek de, yaradanın o üfürdüğü enerji deyek de. O hansı da kalbi yoksa ruhtu? Ruh değil. O can, can verir de, ki onun diri can verdi, beləsinə verdi və yaxud da o buna bir can verdi, diriltdi. Canla gəlir, o təcrübə edir. Biz duşa deyimiz gəlir bizə. Belə götürsək, duş, duşa, etiyala gəlir. Necə, onu belə deyim, bilgiyada da çəpələmsə deyir də, necə belə deyir də. Okey. Mənim üçün əsasən insanlara dediyim nədir? Özünü sev. Yəni, məsəl üçün, insan deyir ki, mən oradan necə gedib çata bilərəm? Yəni, o daha üst belə deyək də, səviyyəyə, energetik olaraq, enerji olaraq, yəni həyata, yaradana, kainata necə daha yaxın ola bilərəm. Və insanlar əsasən bu yolu çöldə axtarır harbasa. O yol çöldə deyil, içəridədir. Və bu belə bir prosesdir. Bayaq soruşduz, nəyə çatmışsan, elə onu deyirdim. Proses nədən başlayır? Özünü sevməkdir. İlk öncə insan özünü fiziki bədən olaraq sevməlidir. Çünki onun birincisi onun yaradana olan təşəkkürüdür. Minnətdarlığıdır və hörmətidir. Yaratdığına həssas şəkildə yanaşmaq. Yəni biz özümüzü fiziki bədən quruluşumuza daim edəmək. Yəni necə ki mən övladım mənim üçün dəyərlidir. Mən onun qayğısına qalmalıyam, məsuliyyətini harcısı daşımalıyam da. Baxır nəyə məsuliyyətini daşıyam da. Və onun maksimal dərəcədə sağlamlığını, görüşünü, görünüşünü, təmizliyinə yəni diqqət eləməliyəm. Amma eyni şəkildə insanlar niyəsə özünə qarşı eləmir bunu. Halbuki öz bədəni ona övladının bədənindən daha da yaxındır. Və bunu əgər biz özümüz eləməyəcəksə, başqası kim qəlb eləyəcək? Amma birinci bizə əmanət olman bu bədəndir. Və belə deyək, internet var, kompüter yoxsa heç nə eləmək olmur. İnternet varsa, okey, amma kompüter yoxsa nə eləyəcəksin? Bu da bir bizim mexanizmimizdir ki, hansı ki bu həyatda biz nələrsə eləyə bilərik. Birinci kompüter normal olmalıdır ki, biz internetə qoşula bilək. Belə deyək, kanalımız açıq olsun. Kainata mesaj göndərmək üçün belə sənin kompüterin normal işləməlidir. İlk öncə, məsəl üçün, biz bədənimizi sevməliyik ki, yəni o kompüterin daxilində olandan istifadə edə bilək. Bu bədənin daxilində olan isə ruhdur. Yəni, ruhumuza olan dostluq, yəni ona əlimizin çatması üçün bədəndən normal şəkildə istifadə eləməyə bacarmalıyıq. Və onun ehtiyaclarını normal şəkildə ödəməliyik. Bu, yuxudur. Yeməkdir, fiziki yaxınlıqdır. Yəni, fiziki yaxınlıq sadəcə cinsi münasibət demirəm. Adi qucaqlama ola bilər, əzizləmək ola bilər, özümüzü əzizləməyə icazə vermək ola bilər, sevgini qəbul eləmək və sevgini verə bilmək, öz gününü idarə eləmək. Yəni, bəli bir şeyləri idarə eləməyə bacarmalıyıq bu bədənlə bağlı ki, onun daha sonrasına addım ata bilək. Və onun, təbii ki, bu tərsini də gedə bilər. Yəni, birinci həyatla, kainatla, yaradanla əlaqə qurub, ondan sonra ruhumuzu, ondan sonra bədənimizi kəşf eləyə bilərik. Elə də olar. Amma bu daha çətin yoldur. Düzdür, mən eləsinə keçmişəm. Ona görə başa düşürəm ki, beləsinə daha yaxşı olar. Ona görə. Hə. Çünki uzun zaman çox şey başa düşmür insan ki, elementar şeylər deyirsən ki, bu niyə belədir ki, yəni, bu niyə belə olmalıdır ki, niyə bu belə baş verməlidir ki, yəni çox elementar bir şeylər olurdu bəzən. Mamam da həmişə deyir ki, sən fərqli, sən niyə belə qəlb edəcəksin, normalda elementardır da, yəni bu butulkadır, bu da sudur. Mən deyirəm ki, niyə, yəni ki, bu su tutaq ki, bura tökülüb içilməlidir də. Yəni o adi bir şey var da, o qədər sən çərçivəsiz düşünməyi öyrənirsən ki, bu dünyanın çərçivəsi bəzən sənin üçün normaldan kənar bir şeyə dönüşür. Fərqli düşünsən də, belə deyim. Nə qədər yuxarıdasansa, belə deyək, nə qədər zehnin açıqdırsa və kainata, yaradana daha yaxınsansa, energetik sistemə, gözlə görmədiklərinə daha yaxınsansa, bu həyat sənə başdan ayağa çərçivə kimi gəlir. Və deyirsən ki, niyə bu qədər çərçivə var, niyə bu qədər olmazlar var, niyə hər şey bu qədər çətin, qəliz olmalıdır da? Axı, sərhədsiz ola bilər hər şey. Amma yavaş-yavaş o bədənin içində belə deyək, gəlib energetik ruh olaraq otura bilirsənsə, onda başa düşürsən ki, bu dünyanın qanunları, o dünyanın qanunlarından biraz fərqlidir.
Yəni gözlə görmədiyimiz aləmin qanunları fərqlidir. Buranın qanunları daha fərqlidir. Və o dünya deyəndə yəni gözlə görmədiyimiz ətraf dünya olsun. Yəni Marvel'də olan kimi metafsilemi deyil. Deyil, elə deyil, yoxsa elədir. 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 Yəni insanlar o düşə bilər. Zehni olaraq da düşə bilər. Gəzə bilərik başqalarına, yoxsa yox? Gəzə bilər, biz gəzirik. Gəzirik. Hər kəs gəzir deyirlər. Yox. Belə deyim, bəlkə də hiss eləmişsiniz. Ola bilər ki, məsəl üçün, bir insana çox yaxınsınız. Əla da hər şey. Amma siz səhər gəlmişsiniz, heç cür həmən o, tuta bilmirsiniz onu. Yəni, o yaxınlıq artıq yoxdur. Düzdür, olur bəzən. Və yaxud da ki, bir otağa gelirsiniz, çox həzz alırsınız o otaqdan. Bir həftə sonra gəlirsiniz, amma o otaq heç cür sizə rahatlıq vermir. Və yaxud da ki, hər hansı bir şəhərə gelirsiniz, birinci zəhləniz gedir o şəhərdən, amma bir də təsadüfən həmən şəhərə gələndə çox böyük rahatlıq tapırsınız. Yəni, nəsə dəyişik. Tecavü deyilsin, yox, o həmən o dəyişimdir. Biz yatıb duranda dəyişə bilirik onu. Biz yatdıq, məsələn, deyirik, öldüm, dirildim mövzusuda. Yəni, yatırıq. Yatandakı düşüncələrimiz çox önəmlidir. Və hansı paralelə daha keçəcəyimizi haradasa o yuxu zamanı müəyyənləşir. Baxın, canım, bax, bizdə kanal özü adı bizneskardır. Biz əslində bizneslə bağlı şeylərə, mövzulara aparır. Amma bizim bu sağlam həyat verilişi... Biz elə bu mövzuya bizneslə gəlib çıxdıq. Bizneslə, təbii ki. Biz necə onları kömək edirsiniz ki, biznesləri geçsin, oradan gəldik. Baxın, mən orada nəyə demək istəyirəm? Mən orada sağlam həyatı ümumiyyətlə açdıq, verilişi. Verilişi niyə açdıq? Mən sizə deyim, niyə açdıq? Mən öz tələbatımdan uyğun gələrək onu açmaq qərarına gəldim. Çünki danışıqların birində bir yaxın bir dostumuz var. Mənə dedi ki, Fuad, belə deyək, sənlə mən oturum, danışıram, həqiqətən həzz alıram, xoşuma gəlir, çox superdir. Amma deyir, belə deyək də, rusların sözü var, böyle, tavarla vidin yoxdur. Tavarla yoxdur. Deyirsən, öz bədən quruluşun üzərində işləmirsən. İşləmirsən. O, həyatın bir anıydı, mənə sanki belə, misiniz o, belə bir şey olur, deyir ki, kalakol çıxarsan, sadəcə olaraq vurdun nəsə bir şey, elə bil, mənə də sadəcə olaraq nəsə bir, elə bil, beynimdə nəsə təzim tərpəndi ki, aha, deməli, bunun üzərində işləmək lazımdır. Amma mən onu araşdıranda, təbii ki, veriş başlamamışdan qabaq, bir 6-7 ay qabaq biz onu araşdırırıq, sonra başladıq ilişi çəkməyə. O araşdıranda mən bildim ki, bu təhcə, belə deyək, dietologiya ilə deyil, idmanla məşğul olmaq deyil. Orada bir balans var, balans var. Bu balansı qorumaqla gəlməliyik buna. Biz də indi təbii ki, izləyicilərimizlə belə sizin kimi dəyərli qonaqlar çağırırıq. O izləyicilərə də fikirləri bildirir ki, bax, belə məsələlər var. Ən azından bunları bilsinlər ki, o daha da belə deyək, özlərini inkişaf elətdirə bilsinlər, yani. Təbii ki. Həm də ki, belə deyək, ən azından burada danışan insanlarla əgər həqiqətən onun belə faydalı olursa, niyə də yox gedib ondan əlavə, məsəl üçün, kurs əldə eləmək olar və yaxud da əlavə dərs əldə eləmək olar, yanına getmək olar, nəsə bir şey öyrənmək olar, mentoru kimi müraciət eləmək olar. Bilmirik, tək həyətdə belə bir şeylər. Təbii ki, köməkli eləyə bilər, təbii ki. Biz ətrafımızda çox şeylər var ki, biz görmürük onları. Deyin ki, o demək deyil ki, biz yəni, ola bilər sudur, hətta suyu biz fikir vermirik, sadəcə beyin bunu filtr eləyir. Sadəcə olaraq bunu görmürük. Amma məsəl üçün axşam gəzirdik. Üç dəfə bir yeri keçəndən sonra gördüm ki, orada kletkada quş var imiş. Deyirəm, bu buradaydı axı, mən bunu niyə görməliyim? Yəni, o eyni şey. Bəs dünən bizim qonağımız oldu. Biz, deməli, Turan öz bahçəsiydi, ondan danışırdıq, onda da bu məsələ ilə toxundum. Deməli, 7 aydan çox da eyni yerdən keçirəm. Sadəcə olaraq məndə maşın var, piyada gedib gəlirəm ki, biləsinə hərəkət olsun. Eyni yerdən keçirəm, hiss eləmədim ki, orada divarlarda street art şəkillər var. Özdə möhtəşəm şəkillər var. Yəni,
Ya 7 aydır keçirəm yani, o istəyirəm. Nə az, nə çox. Ha, nəhayət bir dəfə bir yaxınlarda bir həftə var keçəndə sadəcə olub gördüm, dedim buna möhtəşəmdir. Bir baxdım, elədim. Bir saxtan çox vaxt etmişəm ona. Amma biz onu mən nəyə görə bunu gətirdim, o demə filtr məsələsini. Yəni biz bu beynimizi filtrləyirik. Yəni qoymuruq onu açılmağa. Deyirəm siz dedinizə bir çərçivəyə salırıq. Bu çərçivəyə salmaq lazım deyil də. Yəni bunu daha da genişləndirmək lazımdır ki. Hər kəs öz çərçivəsini müəyyənləşdirmək üçün birinci çərçivəni açmalıdır ki, sonra baxmalıdır nə çərçivə var, sonra çıxmalıdır üzü. Baxın, indi söz sahənizdə, məsələn də rəylər əsasında biz bunu deyirik. Rəylər əsasında deyirik ki, yəni artıq demək olar ki, uğur qazanmısınız. Uğur qazanmısınız. Yəni necə, yəni biz cavan bir adamı görəndə hansı ki belə uğur qazanır, tez uğur qazanır, adama şübhəli gəlir. Ki adam necə əldə edir bunu da, yəni. Yəni təbii ki araşdıranda görürsən ki bir neçə illər vaxt sərf edibdi buna, daha şey gəlibdi. Yəni uğurun sirri nədir? Bəlli bir yerdə özüm özümə mentor oldum, özüm özümə valideyn oldum. Özüm özümü yenidən tərbiyə elədim. Birinci belə deyə, daxilimdəki o valideyni yetişdirdim, daha sonra o valideynə tabi oldum. Üzüm xanım, bəndə bu sahələ məşğul olsun, işlə məşğul olsun, bəs var ki, başqa sahələr, məsəl üçün, onlara yatırım edirsiniz, yaratda investisiyə qoyursunuz? Hansı ki, perspektivli məsəl bir şey var? İnvestisiya kimi yox. Yox, eləmişsiniz. Xoşladığınız janr varmı, kitab, hansı ki... Fantastika. Başqa nə ola bilər? Marvel'ın fanatızı. Biz də açılmadı fanatiyyə, var ola. Hələ dünən multivselenaya bax, Strange. Mən də baxdım, yəni çox dəhşətli bir şeydir. Yox, yəni nə demək istəyirəm, var mı, məsəl üçün, sizin özünüzün, məsəl üçün, təhsil alanda və yaxud da sizə kömək edən kitabda belə deyim, olub mu ki? Kitab, və yaxud da fərqi yoxdur, kurs, nəsə bir şey olub mu ki? Ronda Baron, güc kitabı. Ronda Baron, güc kitabı. Sevgi haqqında. Sevginin gücü və sevginin enerjisi haqqındadır. İndi hal-hazırda... Belə bir nüans deyə bilərəm. 2012-ci ildə Ho'oponopono haqqında birinci dəfə eşitmişdim. Ho'oponopono qavaya dalanda yaranan bir metodikadır. Hansı ki, psixiatriki klinikada istifadə olunmağa başlayıb. 4 kəlmədən ibarətdir. Məni bağışda təəssüf edirəm, minnətdaram, səni sevirəm. 4 kəlmədən ibarətdir. Bunu oranın psixoloqu da səhv eləmirəm, psixiatri daha doğrusu, heç kontakta da girmədən onların işlərini götürürdü və gün ərzində onlara o sözü deyirdi. Mən bağışla, təəssüf edirəm, minnətdaram, səni sevirəm. Və o psixiatriki klinikada sadəcə bir nəfər qaldı, hamısı sağalıb evinə getdi. Yəni, 4 kəlmənin gücü. Nəyə görə? Çünki insanların ümumiyyətlə xəstələnməsinin və pozulmanın kökündə əsasən bu 4 kəlmə yatır. Yəni, ya kimsə ya bu kiməsə bağışlaya bilməyib, ya kimsə bunu bağışlamayıb, ya deyə bilməyib bağışlayıb. Yəni, bağışlanma mövzusudur, təəssüf mövzusudur. Hiss eləməyib deyin ki, insanlar bunu deyir ki, yəni, təəssüf ki, belə oldu da o səçustvədə. Və yaxud da ki, minnətdarlığı hiss eləməyib, ya özü minnətdarlığını bildirə bilməyib və ya sevgi mövzusudur. Ya sevə bilmir, ya da sevgini qəbul edə bilməyib. Yəni, bu 4 mövzu da əsas insanı pozulmasına şərait yaradır. Və bu insan o qədər onu deyib ki, onlara, üzünə də deməyib, ha? Sadəcə olaraq fayllara baxa-baxa deyib. Yəni, oradakı o enerji ilə, o qədər güclə onu şəfalandıra bilib. Yəni, o çox güclü bir metodikadır. Və 2012-ci ildə birinci dəfə onu oxuyanda mənim beynimdə bir şey belə yarandı ki, mən sevgi ilə sağalacağım. Mənə çox sevgi ilə sağalacağım. Yəni, mən belə bir şey yazdım. Kampa getmişdik və o kampda hər kəs öz gələcəyini, istəklərini belə bir şeylər yazırdı. Və mən orada yazdım ki, sevgi ilə sağaltmaq. Təbii ki, orada təlimçi belə biraz hətta güldü ki, sevgi ilə sağaltmaq nədir? Amma içində bir əminlik var idi. Sonra həmən Ronda Baron'un kitabı da çıxdı qabağıma. Və orada sırf sevginin gücü haqqında danışılmağa başladı. Və sevgini daha detallı başa düşməyə başladım. Ümumiyyətlə, mənim həyatımın əsas mövzusu sevgidir.
Və bu sadəcə partnyor arasında sevgi deyil, ümumiyyətlə sevgidir. Yaradana qarşı, həyata qarşı, əşyaya qarşı fərqi yoxdur. Ümumiyyətlə nə var? O sevgini hiss edə bilmək, sevgini ötürə bilmək. Sevgi mövzusudur deyərdim də. Və o kitab mənim üçün onun sirrinin açması oldu ki, yəni sevgi gücü necə istifadə eləmək olar, daha məntiqli şəkildə. Çünki bizim üçün sevgi daha çox duyğu baxımından təhlil olunur, amma bu konkret bir gücdür, konkret bir enerjidir, konkret şəkildə istifadə oluna bilər və bunun qaydaları yetəri qədər aydındır. Yəni bizim üçün belə bir şey, mən onu sevə bilər, amma o məni sevməyə bilər, belə bir şeylər var. Yəni sevginin enerjisini konkret şəkildə başa düşəndə başa düşürsən ki, elə bir şey yoxdur. Bayaq dediyiniz kimi sevgi itmir, heç yerə də yox olmur. Yəni sən sevgin bir yatırımdır. Mənim investisiyam sevgidir. Sevgi bir yatırımdır. O avtomatik olaraq gəlir yerinə oturur. Hardan lazımdır, elə də oturur. Mən belə bir deyim, bir insan var idi ki, hansı ki, mən ona bəlli bir enerji yatırımı eləyirdim sevgi olaraq və dedim ki, orada nə edib, yəni almıram da, dedim. Hətta bir moment ola bilərdi ki, deyim, yəni yaradan bu qədər egoist midir? Yəni bunun qarşılığında mən heç bir şey almıram da. İllər keçdi və başa düşdüm ki, maraqlı bir şey baş verirdi. Mən orada istifadə elədiyim kəlmələrin hamısını mənə deməyə başlayırdılar. Nə eləyirdim, onu mənə eləməyə başladılar. Yəni, məsəl üçün, adi məsəl üçün, mən həmən adama belə butulka alır, vermişdimsə, tutaq ki, və yaxud da ki, hansı bir söz vermişdimsə, eynisi bu tərəfdə mənə gəlirdi. Dedim ki, qəribə bir şey baş verirdi. Niyə eyni cümlələr eyni tərzdə gəlir ki mənə? Başa düşdüm ki, bu axın belə işləyir. Bəlkə onda hazır deyildiniz, onu ki, gəlmirdi. Yox, biz enerjini kiməsə veririksə, faktik olaraq elə bir şey yoxdur ki, o insandan da geri almalıyıq. Biz sevgini insana yox, həyata yatırım eləyirik. Başqa bir formada gəlir. O başqa bir formada gəlir. Çünki birincisi, o insanla hazır olmaya bilər, istəməyə bilər, o prosesdə iştirak eləməyə bilər. Yəni, hətta belə bir söz var, eşitmişsiniz bəlkə də. Ali sevgi insanı yaradana görə sevməkdir. Bu da elə bir şeydir. Yəni, həqiqətən də ən təmiz sevgiyi qarşındakı insana eyibi olan bir varlıq kimi və yaxud da nəyəsə səhv eləyən bir varlıq kimi yox. Sırf yaradılan tərəf, yəni necə deyim də, yaradanın bir əl işi kimi yanaşmaq. Bilirsən ki, burada nəsə var, sən sadəcə olaraq bilmirsən. Xoşuma gəlmirsən, əgər nəsə, demək ki, sən sadəcə olaraq nəyisə bilmirsən. Əgər tam olaraq başa düşsən, bilsən, mütləq ki, başa düşəcəksən ki, bu mükəmməldir. O sistem əsasında, o təmənnası sevgi deyə biləcəyimiz his buna aiddir. Həyatda ilk addımlarını atan insanlar da, kişi həyatında, yox da biznesdə, bunlara siz nə məsləhət verərdiniz ki, onları daha yaxşı mövqelərə gətirə bilsin? Biraz əks səslənəcək əsasən deyilən cümlələr. Nə istəyirlər, onu eləməsinlər. Nə istəyirlər, onu eləməsinlər? Nəyə niyyətlidirlər, onu tapsınlar. İnsan həmişə istəklə niyyətə çox pis bir şəkildə qarşıdır. Aforizma yaranır indi. Deyindir. Bir də onun deyək, nə istəyirlər, eləməsinlər. Çünki istəklər əsasən, travmalar əsasında formalaşır. Mən anam belə idi, mən belə olmayacağım. Atam belə idi, belə olmayacağım. Qonşu filan şey dedi, ona görə filan şey edə biləcəm. Bu hamısı istək formalaşdırır. Yəni, istədiyimiz nə varsa, kimədir, mən bunu istəyirəm. O əsasən elə də bizim üçün faydalı olmur. Və axır əvvəl onu imtina eləyirik. Amma niyyətli olduğumuz onu tapsaq, niyyətli olduğumuz şey odur ki, o bəlli bir enerjidir içəridə. O stabil olaraq gedir. Nə qonşudan, nə anadan, nə atadan, nə övladdan, heç kimdən asılı deyil. Bəlli bir enerji axındır. O sizinlə bərabər gedir. O sizin resurs enerjinizdir. Sizinlə bir yerdə doğmaqda verir. Hə. O sizin resurs enerjinizdir. Məsəl üçün, belə götürsək, bayaq Marvel'dan başladınız, o olsun. Ümumiyyətlə, geroyların, qəhrəmanların çoxu bir insanı qutarmaq üçün milyon dənə adam öldürə bilər. Və yaxud da ki, bir dənə şəhəri qutaracaqlar deyə əlimdən başqa şəhərə dağıda bilirlər. Nəyə görə? Çünki hər bir qəhrəmanın bir travması var. Və o travmanı sağaltmaq üçün başlayır ona uyğun hərəkətlər eləməyə. Əgər o travmasını sağaltsan, bəlkə də çox şeylər eləməz. Çoxu orada şəxs həyatını yaşaya bilmir.
normal münasibətdə ola bilmirlər. Çünki travmalar var və onun nəticəsində başqalarını qoruyacağım, xilas eləyəcəm deyə çalışırlar. Əslində, özlərini xilas eləmək istəyir. Nə qədər alınır, o başqa mövzudur. Ona görə də bizim istəklərimiz əsasən bizim travmalarımız əsasında yarar. Həmişə deyirlər, istəyirsən elə, nə istəyirsən onu elə. Buna qarşı çox diqqətli olmaq lazımdır. Nə istəyirsənsə, bu əsasən kiməsə əksik edən bir şey olur. Mən bunu istəyirəm, sən mənə mane olma. Mən bunu istəyirəm, insanlar başa düşmür. Yəni, əgər sən istəyirsənsə və bu nəsə bir belə konflikt bir mövzudursa və yaxud da ki, nəyəsə uyğun gəlmirsə, demək ki, sən biraz yaxşı fikirləşməlisən ki, bu sən aldığın travmaların və yaşadıqlarının nəticəsində formalaşıb, yoxsa həqiqətən də sənin niyyətin əsasən formalaşır. Və əgər istəyi təmizləyib, istəyi travmalardan təmizləyib, niyyətlə eyni ortaq nəxricə gətirə bilsək, o insanı dayandırmaq mümkün deyil. Instagramdan suallar rubrikasına keçirik. Nərmin Mehdi adlı izləyicimiz var, onun belə bir sualı var. Qadın enerjisi nədir və onu necə artırmaq olar? Qadın enerjisi başqa olur, kişidən qadın olur. Hər bir, belə deyək, qadın enerjisi fərqli, kişi enerjisi fərqlidir. Amma eyni zamanda hər insanın içində həm qadın enerjisi var, həm kişi enerjisi var. O biri həyatlardan? Yox. Nəfəsi gəlməni? Yox, elə bədənimizin içində həm qadın enerjisi var, həm kişi enerjisi var. Və dominant olaraq qadında qadın enerjisi olmalıdır, kişidə kişi enerjisi olmalıdır. Sadəcə olaraq qadın enerjisi deməli nədən gəlir? Çakralarından da götürsək, 1, 3, 5 kişi enerjisidir. Kişi enerjisinin əsasən daha aktiv olur. Qadın enerjisi 2, 4, 6-dır. Deməli 2 nədir? Yaradıcılıq, seksuallıqdır. Və ana bətnində ikinci qanlı çakraya aiddir. Çünki o həm yaradılır, həm yaradır, həm də seksuallıq nəticəsindədir. Dördüncüsü sevgi vermək və sevgi qəbul etməkdir. Və intuisiya, altıncı çakra. Məsəl üçün, qadın-kişi birliyi həqiqətən düzgün qurulursa energetik baxımından, kişinin fikri işinə, çalışmağa yönəlik olsa belə, qadının bir vizyonu var da, hansı ki, onu görə bilir ki, bununla nə etmək olar, məsəl üçün, nəyi daha yaxşı etmək olar. Sırf qadında bu güclü olur. İntuisiya və bunu necə eləmək olar ki, daha yaxşı olsun. Əgər onun egosu təmizlənibdirsə, yəni o qadının egosu təmizdirsə, o yoldaşına yetəri qədər irəli getməyinə şərait yarada bilər. Çünki o daha yaxşı görə bilir ki, nəyi daha yaxşı etmək olar. Təbii ki, bu kişidə də inkişaf eləyə bilər, amma sistem olaraq qadında daha aktivdir. Baxın, bir dən belə bir şey sualında, buradan bu sualın sağlıq. Ona görə qadınları razıslanmaq mümkün deyil. Baxın, qadın enerjisindən kişi enerjisi, əgər bir insanda, məsəl üçün, kişidə qadın enerjisi yüksəlsə, nə olur buraya? Qadın həssas dəyişsə. Olur, aşırı həssas olur, kapriz nə olur? Həssas olur. Həssas olur, kapriz nə olur, daha çox yaradıcılığa meyil eləyir. Bu ola bilər də, yəni. Ola bilər. Yəni, bunun şey, elə bir şey yoxdur, belə deyim də, insanın... İnsanlar seçimidir. Fiziksel heç bir təsir eləmir də insana. Yox, yox. Davranışları biraz özünü göstərə bilər, amma... Anlıqı yoxdur. Zümrüt xanım, biznesikar layihəsi, necə fikirləşsiniz? Gənclərə, ümumiyyətlə təzə iş həyatına qatılanlara necə təsir eləyə bilər? Ümumiyyətlə fikirləşirəm ki, bir kitab oxumaq bir insanın həyatını yaşamaqdır. Yəni, bir əlavə həyat yaşayırıq. Amma bunu həmişə vaxtımız olmur. Burada isə bir insanın yaşadığı həyatını haradasa hiss eləyə bilirik. Bu da bizim üçün əlavə bir həyat ola bilər. Onun üçün də başqasının təcrübəsindən həmişə faydamız üçün istifadə eləyə bilərik. Zümrüt xanım, indi tez-tez verilən suallar rubrikasını başlayırıq. Burada montaja getmir, olduğu kimi verilir və bacardığınız qədər tez cavab verməyə çalışın və hər hansı bir sualı əgər cavablandırmaq istəyirsə, sadəcə olaraq paslaya bilərsiniz. Sevdiyin musiqi janrı? Klasika. Diplom yoxsa bacarıq? Bacarıq. Sevimli avtomobil markanız? Ne var? Sizin fikrinizdə indiyənə kimi çəkilən ən yaxşı kino? Titanic.
Sevdiğiniz futbol kulübü var. Baxmıram ama Neftçi tanıyamda. Bax, belə bir şey deyim. Oteldən çıxanda hər birimiz odun nəsə götürürük. Ütülər ayə, elə bir, yəni sən mi deyirəm, mən özümdə də. Siz nə götürürsünüz və yaxud da nə uğruyursunuz? Heç başını götürmürdüm. Axırıncı dəfə 2 dənə çay götürmüşəm. Xoşbəxt olmaq sizin üçün nədir, nə deməkdir? Daima Allahla olmaq. 9 vur 4 bərabərdir. Bilmiyorum. Saltı. Belə deyib, həyatınızdakı ilk sevgini, sevgiyle harada qarşılasınız? Məktəbdə mi bu, ola bilər, bahçada mı yoxsa? İlk sevgi məktəbdə. İndiyə qədər içdiyiniz ən bahalı içki? Qiymətini bilmirəm heç. Bilmirəm. İçki, spirtli içki deyirsiniz. Ola bilər, spirtli içki. Mən spirtli içki içmirəm, onu bir dəfə içmişəm, o da onu içmişəm. Ayaq yoluna telefonla gedənlərə necə baxırsınız? Pis bax. Telefonunda ne işi var? Siz olmamalı. Yok. Bir defa suya salmışım ona göre. İndiyana kimi bir defaya kazandığınız en büyük gelir? 5000. Bəs İndiyana kimi itirdiğiniz en büyük? 7000. Hansı kimi baxıb təsirlənirsiniz? Stank. Hayatınızda pozitif təsir götürən şəxsin adı? Zümrüt. Zümrüt. Özünüz? Baxın, son səyahət etdiyiniz ölkənin adı? Etdim, yazmasam, desin Türkiyə idi. Türkiyə idi. Gələcəkdə səyahət etmək istədiyiniz 3 ölkə? Paris, İspanya, Macaristan. Aha. Ukrayna yoxsa Rusiya? Ukrayna. Uşaq vaxtı sizi nə ilə qorxudurdular? Mənə bir qısır və nə iləsə qorxudurdular. Sevdiyin ilman nədir? Rex. Rex. Restoranda verdiyin ən böyük hesab? 1500. Bəs ofisanta bəxşiş kimi nə qədər verirsən ən böyük? Çox verir, 5. 5. Baxın, yaradıcı ilə görüşsəz, ondan nə soru çağırır? Hər gün görüşürüz. Hər gün görüşürüz. Hərdən suallar hansı verirsiniz? Argentina paytaxtı. Geografiyadan heç vaxt oxumamış. Bu, Buenos Aires şəhəridir. Sənin qəhrəmanın kimdir? Özüm. Gizli istedadınız var və varsa nədir bu? Əgər siz deyiz. Yəni, əsasən istedad qarşısa musiqi yazıram, mahnıları, onu paylaşıram YouTube-da. Hansı super gücünüzün olmasını istəyərdir? Seçim olsa da seçim qabağınızda seçimdir. Marvel'ın demək olar qəhrəmanlar. Teleportasiya. Bugün həyatınızda son gün olsa nə işlə məşğul olardır? Bugün davam edir. Olduğu üçün. Rutin bozmazsınız. Hər gün o sualı özümə verirəm ki. Baxın, mən sizə indi gətsəm, 1 milyard dollar pul versəm. Sizin işləməyə, ümumiyyətlə, bu ehtiyacınız qalmasa, niyə yerdiniz, nə iş görür? Eyni işimi davam elətdirəm. Amma daha rahat şəkildə. Daha rahat şəkildə. Pul yoxsa vicdan? Vicdan. Güc nədədir? Sevgicəm. Dəyərli izləyicilərimizin də konkurs mərhələsində başlayırıq. Zümrüt xanım, izləyicilərimizə nə hədiyyə etmişsiniz? Konsultasiya, mənlə bir görüş. Ha, sizinlə bir görüş. İzləyicilər nə eləməlidir bunu əldə eləmək üçün? Belə deyək, ən çox məni əksər etdirə biləcək bir cümlə yazsınlar və hansında hiss etsəm ki, həqiqətən mən o cümlədə varam. Onunla görüşəcək. İki nəfər olacaqsa, iki nəfər olacaq. Aha, elə də ola bilər, iki nəfər ola bilər. Dəyərli izləyicilər, deməli, nə etmək lazımdır? Şərhlərdə Zümrüt xanım dedi kimi fikrinizi qeyd edirsiniz, orada yazırsınız. Bu kanala abunə olursunuz, Zümrüt xanımın Instagram kanalına abunə olursunuz. Əlavə olaraq videonu like etməyi unutmuşsunuz. Zümrüt xanım, biz sizə həqiqətən təşəkkür edirik. Gəldiniz, çox pozitiv enerjinizi bizə ötürdünüz. Çox bizə, həm də ki, belə deyək, faydalı fikirlərimizi izləyicilərimizə bölüşdük. Biz sizə təşəkkür edirik, çox sağ olun ki, gəldiniz. Amma yenə də burada nöqtəni qoymaq istəmirik. Demək istəyirik ki, biz sizi yenə dəvət edərik, gələrsiniz. Maraqlı söhbətlərimizə edirik. Təşəkkür edirik. Mən də təşəkkür edirəm. Ümid varam ki, danışdıqlarımız maksimal dərəcədə faydalı olar və sualları varsa verə bilərlər, daha sonraki görüşümüzə hazırlıqlı olar. Dəyərli izləyicilər, gördüyünüz üçün çox maraqlı görüşümüz keçdi. Bizdən bu qədər. Sizdən isə tələb olunan yeganə bir şey videonu like eləmək, şərh yazmaq və dostlarınızla bölüşməkdir. İndi videoda görüşmək ümidi ilə sağ olun.